Yaşat Fondu tərəfindən 1472 şəhid ailəsinin 1772 nəfər ailə üzünə ödənişlər həyata keçirilib. Belə ki, 534 şəhid ailəsinin 737 ailə üzünün tibbi müalicə xərclərinin, 313 şəhid ailəsinin 410 ailə üzünün borc öhdəliklərinin və 25 şəhid ailəsinin 25 ailə üzünün təhsil haqqının ödənilməsi ilə, o cümlədən təhsilə bağlı bəzi xərclərin qarşılanmasına ənni zamanda 600 şəhid ailəsinin məişət şəraitinin yaxşılaşdırılmasına başlanılıb. Həmçinin yeni alınmış avadanlıqlar vasitəsilə 40-dan çox yaralının müalicəsi aparılır. 8 yaralıyəsinə mütəxəssislər tərəfindən təyin olunmuş cihazlar təqdim edilib ki, həmin avadanlıqlar və cihazlar vasitəsilə onların əlilliyindən aradan qaldırılması təmin olunur. Yaşat fondunun rəhbəri Qazi Elvin Hüseynov bu günə qədər 2706 şəhidin 11 mindən çox ailə üzü və 100 ədədə qaralanan şəxslə görüşlər keçirildiyini bildirib. Görüşlər zamanı şəhid ailələrinin birinci dərəcəli ehtiyacları müəyyənləşdirilir. Bu həftə ərzində Yaşat fondunun portalı saytı istifadəyə veriləcək, ictimaiyyətə təqdim olunacaq. Hər bir vətəndaşımız orada şəffaf bir şəkildə fonda daxil olan ianələrin məbləğini, xərclənən ianələrin məbləğini və hal-hazırda fondda cari vəziyyətdə qalacaq vəsaitin miqdarını rahat bir şəkildə görə biləcəklər. Məqsədimiz şəffaflığın ən yaxşı şəkildə təmin olunmasıdır ki, biz də onu ən yaxşı şəkildə təqdim edəcəyik və məlumat üçün bildirim ki, yaxın zamanlarda fondun çağırma mərkəzi və SMS xidməti də fəaliyyətə başlayacaq. Qeyd edək ki, prezident İlham Əliyevin 8 dekabr 2020-ci il tarixli fərmanı ilə Yaşat Fondu yaradılıb.